Azərbaycanda müqəddəs Qurban Bayramının qeyd olunmasına, Vaşinqtonda isə Birləşmiş Ştatların vasitəçiliyi ilə sülh danışıqlarının aparılmasına baxmayaraq, Qarabağdakı qeyri-qanuni erməni silahlı birləşmələri növbəti təxribata əl ataraq Azərbaycan silahlı qüvvələrinin mövqeylərini atəşə tutub. Nəticədə bir nəfər hərbi qulluqçumuz yaralanıb. Bu barədə Kaliber AS hərbi siyasi portalı məlumat yayıb. Məlumatda qeyd olunur ki, Azərbaycan ordusunun həyata keçirdiyi cavab tədbirləri nəticəsində qeyri-qanuni birləşmələrin 5 üzvü məhv edilib. Təxribatın məqsədi Vaşinqtondakı sülh danışıqlarını pozmaqdır. Azərbaycanın Qarabağ bölgəsində qeyri-qanuni erməni silahlı birləşmələrinin mövcudluğu ciddi təhlükə mənbəyidir. Kaliber AS portalı vurğulayır ki, terror mənbəyi olan sözü gedən birləşmələr tam olaraq buraxılmalıdır. Çünki onların Azərbaycan ərazisində mövcudluğu yol verilməzdir. Ekspertlər isə hesab edir ki, Azərbaycan öz sərhədləri çərçivəsində hər hansı təxribata göz yummayacaq. Azərbaycan heç bir zaman öz ərazisindən, öz əskərinə atəş açılmasını nə erməni silahlılarına, nə Ermənistan silahlı birləşmələrinə bağışlayan deyil. Bu addımların mütləq cavabı olacaq və bu cavablar əvvəl olduğu kimi bu dəfə də Ermənistan üçün kifayət qədər ağrılı və acılı oldu. Xatırladıram ki, Azərbaycan tərəfi amnistiya ilə bağlı verdiyi təkliflər də müəyyən məhdud müddətdə yəqin ki, qüvvədə qalacaq. Erməni silahlıları əgər istəyərlərsə silahı təhvil verib, ərazidən çıxıb gedə bilirlər. Əks halda onların hər biri Azərbaycan ordusu üçün legitim hədəf olacaq və onların zərərsizləşdirilməsi, ərazidən çıxarılması üçün Azərbaycan daha iri miqyaslı əməliyyatlar həyata keçirəcək.